Aziz Şuşalılar, Şuşa'ya hoş gelmişsiniz. Evet. 32 yıldan sonra siz doğma Şuşa'ya kaydırsınız. Bu güzel hadise münasibetiyle, tarihi hadise münasibetiyle sizi yürekten tebrik ederim. Siz 32 yıl vətən həsrəti ilə yaşamışsınız, amma bilirəm ki, bir anda Şuşanı unutmamışsınız və bilirdiniz və inanırdınız ki, siz bura qayıdacaqsınız. Mən də bilirdim, mən də inanırdım və prezident kimi 2003-cü ildən başlayaraq sizi və bütün keçmiş köçkünləri öz doğma vətəninə qaytarmaq üçün əlimdən gələni əsirgəmirdim. Biz hazırlaşırdıq, ölkəmizi gücləndirirdik, iqtisadiyyatımızı gücləndirirdik, güclü ordu potensialı yaradırdıq və ən önəmlisi gənc nəsli. Bugün bizim qürur mənbəyimiz olan Şuşanı və digər o vaxt işğal altında olan torpaqları canı qanı bahasına azad edən gənc nəsli yetişdirirdik və yetişdirdik. Savadlı, bilikli, vətənpərvər, fiziki cəhətdən güclü, mənəvi cəhətdən sağlam, saf gənc nəsil yetişdirdik və onlar mənim əmrimlə 44 gün ərzində öz sinələrini qabağa verərək bugün azad edilmiş torpaqları azad etdilər. Bugünkü günü biz onlara borcluyuq, şanlı ordumuza borcluyuq, silahlı qüvvələrimizə borcluyuq, şəhidlərimizə, qazilərimizə borcluyuq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Azərbaycan xalqı elə bir qəhrəmanlıq, elə bir fədakarlıq göstərmişdir ki, bugün bütün dünyada Azərbaycan oğulları haqqında danışırlar və bizim xalqımıza hörmət edirlər. Çünki biz danışıqlar yolu ilə yox, kiminsə güzəşdiyi hesabına yox, döyüş meydanında öz haqqımızı bərpa etdik, döyüş meydanında şəhər kəndlərimizi azad etdik, qan tökdük, şəhidlər verdik. Və bütün Azərbaycan xalqı 44 gün ərzində bir yumruq kimi birləşmişdir. Mənfur düşmən düzgün hesablamalar aparmamışdır. Özlərini o qədər özlərinin uydurduqları miflərə inandırmışdılar ki, hesab edirlər ki, əbədi bizim torpaqlarımızı işğal altında saxlaya biləcəklər. Onların arxasında duran onların havadarları, böyük dövlətlər, onlarda bu əminliyi daha da gücləndirmişdilər. Ancaq biz əmin idik, bilirdik ki, gün gələcək və biz öz doğma torpaqlarımıza qayıdacağıq. Uzun illər mən prezident kimi çalışırdım ki, danışıqlar yolu ilə bu məsələ həll olunsun və mənim fəaliyyətim göz qabağındadır. Onlarla, bəlkə də yüzlərlə görüşlər keçirilmişdir, danışıqlar aparılmışdır, amma heç bir nəticə olmamışdır. Nə üçün? Çünki Ermənistan, bir də demək istəyirəm, bizim torpaqlarımızı əbədi işğal altında saxlamaq istəyirdi. Onların arxasında duran, güya ki, vasitəçilik edən ölkələrsə bu işğalı əbədi etmək istəyirdilər. 44 günlük vətən müharibəsi şanlı tariximizdir və Azərbaycan xalqı bundan sonra əbədi bu zəfərlə fəxr edəcək. 44 gün ərzində biz hər gün irəli gedirdik. Bir dənə də olsun hərbçimiz döyüş meydanını tərk etməmişdir. Ermənistan ordusundan fərqli olaraq, onların özlərinin etiraflarına görə 12 minə yaxın fərarisi olmuşdur. Bizim əsgər və zabit hər gün irəli gedirdi.
ve muharebenin birinci gününde elde edilmiş galebe, bir neçe kentin azat edilmesi sonuncu güne kadar devam etti ve 8 Noyabr 20. yıl Şuşa'nın azat edilmesi düşmanın belini girdi. Düşman artık anlamıştır ki mukavemet göstermek iktidarında değil ve ondan sonra kapitülasyon aktına imza atmıştır. Faktiki olarak teslim olmuştur. Ve biz de o vakit muharebeni dayandırdık. Çünkü muharebenin ilk günlerinden ben beyan edirdim ki düşman bize tarih versin. Torpallarımızdan ne vakit çıkacak ve o takdirde biz muharebeni dayandırmaya hazırız. O günler arzinde defalarla bana muhtelif paytaklardan zenkler gelirdi. Teklifler ireli sürülürdü. Bazıları ise hede korku gelmeye çalışırdı. Ancak ben öz mövqeyimde qətiydim ve onu hem telefon temasları esnasında aynı zamanda Azerbaycan halkına verdiğim beyanatlarda da demiştim. Tarih verilmelidir. Ne vaxt düşman torpağımızdan rədd olur, onda biz müharibəni dayandırmaya hazırız. Ve böyle de oldu. 10 Noyabr 20. ilin səhər saatlerinde Ermənistan kapitulyasiya aktına imza attı ve müharibə dayandı. Müharibə zamanı bildiğiniz gibi bir çox xarici media nümayəndələrinə mənim müsahibələrim olub ve tabii ki suallar da müxtəlif olmuşdur. Ancaq müharibədəki planlarımızla bağlı mən tabii ki heç bir şey deyə bilməzdim. Sadəcə olaraq bir dəfə Şuşa haqqında mənə sual veriləndə dedim ki, Şuşasız bizim işimiz yarımçıq qalacaq. Və hesab edirəm ki, hər kəs anladı ki, Şuşa azad olunmadan biz dayanmayacağıq. Şuşa bizim əyilməz ruhumuzun rəmzidir. Şuşa hər bir Azərbaycan vətəndaşının qəlbində elə bir böyük iz buraxıb ki, Şuşasız müharibənin uğurla başa çatması mümkün değildi. Antiterror əməliyyatı nəticəsində biz tarixi, əzəli torpaqlarımızı işğalçılardan azad etdik. Bir daha dövlətimizin gücünü göstərdik. Güclü siyasi iradəsini göstərdik. Heç kimdən hesablaşmadan, heç nəyə baxmadan, heç kimdən qorxmadan lazım olan əməliyyatı keçirdik böyük peşəkarlıqla, məharətlə və fədakarlıqla. Və beləliklə Azərbaycan öz dövlət suverenliyini tam bərpa etmişdir. Bugün isə Şuşanın yeni tarixi başlayır. 8 Noyabr 20-ci ildəki xalqa müraciətimdə mən demişdim ki, biz Şuşanı dirçəldəcəyik. Bax, bugün dirçəldilən Şuşanı biz görürük. Təkcə bax, bu gözəl binalar deyil, Şuşada çox geniş miqyaslı quruculuq işləri gedir. Bugün Ulu Öndərin doğum günündə 3-cü yaşayış kompleksinin təməli qoyuldu. Keçən ilin mayın 10-unda 2-ci yaşayış kompleksinin təməli qoyulmuşdur. Bu birinci yaşayış kompleksində 450, ikincidə 300-ə yaxın, üçüncüdə isə 500-ə yaxın mənzil inşa ediləcək. Onun bir hissəsi artıq hazırdır. Bugün siz bu mənzillərə köçəcəksiniz. Bütün evlər gözəl memarlıq üslubunda, Şuşanın ənənəvi üslubunda inşa edilmişdir. Şərait çox gözəldir və əminəm ki, uzun fasilədən sonra Şuşalılar burada rahat yaşayacaqlar. Yaradacaqlar, quracaqlar öz doğma şəhərinin tarixi simasını qoruyacaqlar. Şuşada əslində quruculuq işləri 2-ci Qarabağ müharibəsi başa çatandan dərhal sonra başlamışdır. İlk növbədə Şuşaya
yol çekilmeliydi. Çünkü siz yaxşı bilirsiniz ki, işğala kadar olan dördə yol Xankəndi üzerinden keçirdi. Ona göre Füzuli şehrinden Şuşaya zəfər yolu çekildi kısa müddət ərzində. İndi isə daha geniş magistral avtomobil yolu çekilir. 7 tuneli, 9 viyaduku, bir çox körpüləri olan 4 zolaqlı güzel bir yol çekilir ve yəqin ki gələn ilin sonuna kadar o da hazır olacak. Şuşanın tarixi abidələrinin bərpası dərhal başlanılmışdır. Birinci Vaqifin məqbərəsi yeniden quruldu, onun əzəli görkəmi ona qaytarıldı. Ondan sonra Yuxarı Gövhər Ağa Məçidi, ondan sonra Saatlı Məçidi, bugün Mamayı Məçidinin bərpadan sonra açılışını etdik. Çölqala Məçidində artıq bərpa işleri başlanılır. Mehmandarov Məçidi bərpa edilmişdir və Mehmandarovun evi bərpa edildi. 4 mehmanxana artıq fəaliyyət göstərir. Onların içində ən böyük 5 ulduzlu Şuşa mehmanxanası bugün Şuşanın müasir görkəmini əks etdirir. Amma yenə o mehmanxana da ənənəvi Şuşa memarlıq üslubunda inşa edilmişdir. Bugün eyni zamanda Şirin Su hamamı əsaslı təmirdən sonra açılmışdır. Aşağı Gövhər Ağa məcidində təmir bərpa işləri yekunlaşmaq üzrədir. Üzeyir Hacıbəlinin abidəsi öz yerinə qoyuldu yenidən. Vəhşi düşmən tərəfindən dağıdılmış. Ermənilər tərəfindən dağıdılmış. Vaqifin büstü yenə də əvvəlki görkəmdə, formada bərpa edildi, yenidən inşa edildi. Üzeyir Hacıbəlinin ermənilər tərəfindən dağıdılmış evi hazırlanır, yani yenidən qurulur, bu il hazır olacaq. Və bir neçə başqa önəmli hadisə baş vermişdir. Şuşanın dirçəldilməsi geniş vüsət alıb, hər şey çox müfəssəl və dəqiq və ən müasir şəhərsalma qaydalarına uyğun planlar əsasında qurulur. Bu bərpa yenidən qurma işlərinə biz dünyanın aparıcı şirkətlərini cəlb eləmişik. Təkcə Şuşa üçün yox, bütün azad edilmiş torpaqlar üçün ki, uzun illər ərzində ağır şəraitdə yaşamış çadırlarda, yataqxanalarda, uşaq bağçalarında, yararsız binalarda yaşamış insanlar bundan sonra yaxşı yaşasınlar, rahat yaşasınlar. Bununla paralel olaraq burada həm Şuşada, həm digər artıq inşa edilmiş qəsəbə və şəhərlərdə məşğulluq məsələləri də həll olunur. Treyninglər keçirilir, bura qayıdacaq insanların işlə təmin olunması məsələlərinə də çox diqqətlə baxılır və bu işlər öz həllini tapır. Qarabağ və Şərqi Zəngəzur bölgəsi nəinki Azərbaycanın, Qafqazın, dünyanın ən gözəl yerlərindən biri olacaq. Ən müasir, ən rahat, ən gözəl. Buranın təbiəti, gözəl mənzərələri, yaşlılıqlar, bulaqlar müasir və eyni zamanda ənənəvi üslubda inşa edilən binalarla tamamlanır. Elə bir gözəl şəhər yaradılır ki, əminəm ki, hər birimiz, hər bir azərbaycanlı bununla fəxr edəcək. Və bir də demək istəyirəm, biz bütün azad edilmiş torpaqlarda geniş miqyaslı proqramları icra edirik. Bugün artıq Şuşa 6-cı yaşayış yeridir ki, keçmiş köçkünlər bura qayıdır. Bugün eyni zamanda Laçının Sus kəndinə də keçmiş köçkülərin qayıdışı nəzərdə tutulur.
ve ilin sonuna kadar 20 en azı yaşayış məntəqəsində artık hayat bərpa edilecek. Maynonu her birimiz için, tabii ki benim için aziz gündür, Ulu Önder'in doğum günüdür. Onun en büyük arzusu bak, bu reallıkları görmək idi, işğala son koymak idi. Ve məhz onun faaliyeti nəticəsində biz inkişaf yoluna qədəm qoyduk. Ona qədər hansı hadisələr baş verirdi, siz yaşlı nesil yaxşı xatırlayırsınız. Hakimiyyətsizlik, öz başınalıq, haos, hakimiyyət uğrunda gedən mübarizə, hakimiyyətdə səriştəsiz, qorxaq, satqın, hain insanların yerləşdirilməsi. Bütün bunlar Şuşa kimi şəhərin və digər şəhər kəndlərimizin işğal altına düşməsinin səbəbi olmuşdur. Təsadüfi insanlar hakimiyyətə gəldi. Küçələrdən heç bir təhsil almamış, heç bir dövlət işində təcrübəsi olmayan, heç bir biliyə malik olmayan müdafiə nazirləri, dövlət katibləri, parlament sədrləri, prezident vəzifələrinə yiyələndilər. Ve bunun acı nəticəsini Azərbaycan xalqı çəkdi. Şuşanı müdafiə etməyə söz verən, əks təqdirdə öz başına güllə çapmağa söz verən bu ünsür görəsən indi hansı hisslər yaşayır? Əminəm ki, bu günə sevinmir və onun kimiləri, o vaxt hakimiyyətə can atan AXÇ müsavat hakimiyyətinin tör töküntüləri bizim zəfərimizə onların böyük əksəriyyəti sevinməyiblər. Əksinə peşman olublar. Bizim qələbəmizə kölgə salmağa bugünə qədər çalışırlar. Ermənilərlə əlbir olub bizim zəfərimizi aşağılamaq, ona kölgə salmağa çalışırlar. Məhz onların hakimiyyətdə can atmaları dövründə və o vaxt ki, hakimiyyətin satqın qorxaq olması səbəbindən Şuşa işğal altına düşdü. Şuşanı müdafiə etmək üçün çox da böyük qüvvə lazım deyildi. Siz ki bunu yaxşı bilirsiniz. Şuşa qalmışdı yiyəsiz və Şuşanın düşmənə təhvil verilməsi xal cəbhəsi üçün hakimiyyətə gəlmək üçün yol açdı. Baxın, o tarixləri indi, tarixi hadisələri. Bir neçə gündən sonra onlar hakimiyyətə gəldilər. O hakimiyyəti yıxdılar, çevriliş etdilər. Şuşanı qurban verərək ki, xalqın haqlı etirazını, necə deyərlər, öz tərəfinə çəkmək üçün Şuşanı qurban verdilər. Ondan sonra Laçını, ondan sonra Kəlbəcəri, ondan sonra keçmiş Dağlı Qarabağ, Muxtar Vilayəti, Ermənistanla. De facto coğrafi nöqteyi nəzərdən birləşmişdi. Və Azərbaycan xalqının böyüklüyü bir daha 93-cü ildə özünü göstərmişdi ki, Ulu Öndərə müraciət edib, onu hakimiyyətə dəvət edib. Çünki Azərbaycan xalqı bilirdi ki, o bəladan ancaq Heydər Əliyev xalqımızı qurtara bilər. Və o vaxt 94-cü ildə əldə edilmiş atəşkəs o məcburi bir addım idi. Və biz heç vaxt o atəşkəslə barışa bilməzdik. Nə mənim atam, nə də mən. Onun ömrü çatmadı bu günü görməyə. Biz onun davamçıları, onun və Azərbaycan xalqının arzularını çin etdik və tarixi zəfər əldə etdik. Düşmənə öz yerini göstərdik və bugün düşmən bizim qarşımızda acizdir. Bugün təkcə bizim tələbimizlə heç bir başqa, necə deyərlər, vasitəyə əl atmadan Qazağın 4 kəndi bizə qaytarılır. Bir tələbimlə qaytarılır. Bax, belə də olmalıdır. Bundan sonra belə də olacaq. Burada söz sahibi bizik. Qafqazda aparıcı dövlət bizik. İqtisadi, siyasi, hərbi,
her cəhətdən aparıcı dövlət bizik. Bizimlə hər kəs hesablaşmalıdır. Həm Ermənistan, həm onun arxasında duran, onlara yalançı vədlər verən xarici dairələr. Bizimlə hesablaşmasalar, peşman olacaqlar. Və bugün Qazağın 1990 və 92-ci illərdə işğal edilmiş torpaqları bir güllə atılmadan bizə qaytarılır. Delimitasiya, demarkasiya bizim şərtlərimiz əsasında həyata keçirilir və bu bizim növbəti zəfərimizdir. Biz müharibə heç vaxt istəməmişik, bugün də istəmirik. Bizə müharibə lazım deyil, bizə torpaqlarımız lazım idi. Minsk qrupunun 28 ildəki fəaliyyəti Azərbaycan xalqına qarşı yönəldilmişdir. Onların yalançı vədləri və fəaliyyətsizliyi təsadüfi deyildi. Onlar məsələni həll etmək istəmirdilər. Onlar bu torpaqları ermənilərə vəd vermişdilər. Necə ki, Sovet dövründə erməni pərəz Qarbaçov və ondan sonra Yeltsin ermənilərə vəd vermişdilər bu torpaqları. Və Fransada, Amerikada həmçinin. Bugün də bizə qarşı baxın kimlər əsas, necə deyərlər, rol oynayır. Fransa və Amerika. Açıq demək lazımdır bunu. Daha çox Fransa. Və onlar da bilməlidirlər ki, bizim iradəmizin kənarında bu bölgədə heç bir məsələ həll olunası deyil. Hansısa səfirin Şuşaya gəlməsi bizə minnət kimi təqdim edilməməlidir. Gəlir, gəlsin, gəlmir, heç lazım da deyil. Güya onların gəlib gəlməməklə nəsə dəyişir? Heç də dəyişmir. Burada, torpaqda söz sahibi bizik, bizim də siyasətimiz beynəlxalq hüquqə və ədalətə əsaslanır. Və əgər bugün yenə də görsək ki, Ermənistanda revanşistlər baş qaldırır, Fransa Ermənistana öldürücü silahlar verir, bu silahların kritik həddə çatmasını görsək, onda bizdən heç kim inciməsin. Hər halda hər kəs bilir, biz nəyə qadirik, ordumuz nəyə qadirdir və iradəmiz nə qədər möhkəmdir. Heç kim bizim qabağımızda dura bilməz, heç kim bizə heç nə diktə edə bilməz və bizim daxili işlərimizə müdaxilə edə bilməz. Nəyə lazım biliriksə, onu da edəcəyik. Və Ermənistana, deməli, 2-ci Qarabağ müharibəsindən sonra biz demişik ki, gəlin, sərhədi ədalətli müəyyən eləyək. Yox, istəmirsinizsə, onu da biz deyəcək, harada istəyir, orada da sərhəd olacaq. Niyə eləyəcək? Kimə zəng eləyəcək? Lab 100 dəfə zəng eləsin, nəticəsi nə olacaq? Bir də demək istəyirəm, həm Azərbaycan xalqına, həm də ki, bu bölgəyə maraq göstərənlərə bizimlə hesablaşmadan burada bir addım da atılmamalıdır bundan sonra. Və əminəm ki, mənim sözümü eşidirlər, bilirlər ki, mən nə deyirəmsə, onu da eləyirəm. Və bugünkü gün, bu bayram günü mənim üçün və hamımız üçün iki qat bayram günü. Bir də onu göstərir ki, biz sülhsevər xalqıq, biz qrup yaradanıq, ermənilər Şuşanı viran qoyub. Şuşanı erməniləşdirməyə çalışıblar. Və bugün aşağı Gövhər ağa məcidinin təmiri ilə tanış olarkən, orada içəridə sütunların birində xaç gördüm. Yəni, məciddə xaç ola bilər. Buna göz yumanlar bugün bizi hansısa cinayətlərdə, yaxud da ki, əməllərdə itham edənlər bunu görmürlərmi? Görmürlərmi ki, Ağdam məcidini tövləyə çevrilmişlər? Şuşanın 17 məcidindən 16-sını dağıdıb, birini isə başqa xalqa mənsub olan məcid kimi təqdim etməyə çalışırlar. Onu da biz bura qayıdan kimi dərhal o güya aparılmış təmiri ləğv etdik, yenidən qurduq. Bütün şəhər kəndlərimiz dağıdılıb.
vandallar tərəfindən. Bunu heç kim görmək istəmir. Amma hər kəs bunu görməlidir və görəcək. Çünki erməni vandallığını nə biz unudacağıq, nə də dünya unudacaq. Və Şuşanı nə qədər erməniləşdirməyə çalışsalar da ona nail ola bilməyiblər. Çünki Şuşa əzəldən Azərbaycan şəhəri olub, işğal dövründə də öz Azərbaycançılıq simasını qoruyub, saxlayıb və əgər ermənilər bunu özlərinə necə deyirlər, doğma şəhər sayırlarsa Şuşanı quraydılar da, yaradaydılar da, dağıtmayadılar. Bir daş daş da qoyulmadı. Biz gəlmişik əbədi burada yaşamağa və bundan sonra Azərbaycan bayrağı bu torpaqlarda əbədi dalğalanacaq. Mən sizi bir daha ürəkdən təbrik edirəm. Sizə xoşbəxtlik arzulayıram. Can sağlığı burada rahat yaşayın.